مبرم و موذر رسالم و مختلف الملائکه و مهب تلوه. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. وبه نستعين إنه خير ناصر ومعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. اللهم صل على محمد وآل محمد وأجل فرجهم ولعن أعداءهم أجمعين. صلى الله عليك يا أبا عبد الله وعلى المستشهدين بين يديك ve rahmetullahi ve berekatuhu. Salam aziz dostlar. Bugünler müsadifdir. Hazreti Peygamber Ekrem sallallahu aleyhi ve aleyhi ve İmam Hasan-ı Müctaba aleyhisselam ve İmam Rıza aleyhisselamın şehadet günleriyle müsadifdir. Ve ben siz azizlere tesliyet veririm, başsağlığı veririm. Allah Teala inşallah İmam Zaman Ağanın zuhurunda təcil eləsin. O Həzrətin mübarək qəlbin bizlərdən razı və xoşnud eləsin. Və inşallah o Həzrət gəlsin, məzlumlara dadına yetişsin. Və dövlət-i kərimətin qursun. Bizləri də o Həzrətin yar o yavərindən, yaranından, nökərlərindən qərar versin inşallah. Mən Hazreti Peygamber Ekrem sallallahu aleyhi ve aleyhi ve sellem barəsində bir iki kəlmə deyib sonra o biri məsum imamlarımızdan danışmaq istəyirəm. Baxın, Hazreti Peygamber Ekrem sallallahu aleyhi ve aleyhi 23 il ərzində təbliği 23 il oldu. Onun 13 ili Məkkədə, 10 ili də Mədinədə. Və o qədər zorluqlar və çətinliklər gördü ki, o həzrət, hətta buyurardı ki, heç bir peyğəmbər nəbi mənim qədər əziyyət görməyib. Baxın, Həzrəti Əyyubun əziyyətlərinə, baxın, Həzrəti Yunus peyğəmbərinə, Balinanın qarnında və s. Nə qədər, hətta şəhid olan nə qədər peyğəmbərlər var ki, onları iki yerə bölmüşlər. Məsələn, Həzrəti Yəhya kimi, Həzrəti Zəkəriyyə və s. Amma onunla beləsinə Həzrət buyurur ki, və Həzrətin də fərmayışı, buyruğu وَمَا يَنْتِقُ عَنِ الْهَوَى اِنْ هُوَ اِلَّا وَحْيٌ يُخَى. Allah Teala buyurur ki, Peyğəmbər Həkəm özündən heç bir söz deməz. Nə deyirsə, vəhy-i ilahidir. Bizim buna imanımız var. Həzrət buyurur ki, heç kim mənim qədər cəfa görmədi. Amma onunla beləsinə Həzrət heç bir zaman nifrin eləmədi. Dediyimiz nədir? Bunca illər Həzrət 23 il ərzində, sonra 23 ilin sonunda Niddətül Vedada Əmir Əl-Muminin Əl-Əleyhisselamın vilayətini, imamətini insanlara bəyan elədi. O da Allah Dağlarının buyruğu ilə. Və Quran-ı Kerimdə ayə var ki, Məvəddət ayəsi. Bu zaman, yəni ömrünün, mübarək ömrünün sonları idi. İnsanlar gəlirlər Mədinədə, Ənsar, mühacir. Gəlirlər ki, ya Rəsulallah, sən bizə çox iyilikdə bulunmuşsan, çox bizə yaxşılıqlar eləmişsən. Bizim yediklərimiz nə idi? Bizim geydiklərimiz, bizim yaşantımız, cahiliyyət dövründə, öylə, şöylə deyincə, biz sənə nə yaxşılıq eləyə bilərik? Sənin bir risalətinin müqabilində biz sənə istəyirik ki, bir şeylər eləyək. Axı, sən bizə çox bizi cəhalətdən qutarmışsan, bizi ahirət aləminə aşina eləmişsən və s. Bu zaman ayə nazil olur ki, Qul, ma əsəlukum aleyhi əcrən illəl məvəddətə fil qurba. Deyin, ey Peyğəmbər, mən bu risalətin müqabilində sizdən heç bir şey istəmirəm. Sadəcə, Əhl-i Beytimə yaxınlıq, yaxşılıq. Bu zaman bəziləri qəlblərində xəstəlik olanlar, fi qulubihim mərəzun və zadəhumullahu mərəza.
inşallah. Onlar başladılar danışmağa ki, yine de öz Əhl-i Beytini, yaxınlarını dedi belə. Bu zaman ya qəlblərindən keçdi, ya da ağızlarını aldılar, öz aralarında danışdılar. Bu zaman vəhiy-i ilahi gəldi ki, qul, ma səəltuhu ən fəhüvə ləkum. O şey ki, denə olaraq ki, o şey ki, mən sizdən istəmişdim, onun yaxşılığı sizin özünüzə qayıdır. Əgər bir insan Əhl-i Beyt Əl-i Misanımı sevsə, Allah aşkına ondan Əhl-i Beyt Əl-i Misanıma nə olur o sevgidən? İnanın, heç bir şey olmur Əhl-i Beyt Əl-i Misanıma. Nə onların məqamlarına yüksəlir, nə onların səhvdə, əgər istəməzsə insan onların məqamından azalır, nə də istərsə onların məqamına bir şey tutar. Asla bir şeydir. Onlar sadəcə olaraq biz insanlara, insaniyyətə yazıqları gəlir. Rəhm edirlər bizlərə və Allah təbarək və təala bizlərə elədiyi rəhməti Əhl-i Beyt Əl-i Misanamın onda qoyub, Əhl-i Beytin sevgisində qoyub. Əgər Əhl-i Beyt Əl-i Misanamı bu insanlar sevərsə, Allah Taalanın rəhməti vasiyəsi onlara şamil olur. Həm bu dünyada rəhmaniyyət sifəti onları çulğuyur və həm o dünyada rəhimiyyət sifəti ki, daimidir. Onlar ona şamil olur. Oysa ki, Əhl-i Beyt Əl-i Misanama heç bir şey olmaz. Allah Taala Quran-ı Kərimdə buyurur ki, əgər bütün insanlar iman gətirsəydilər, mənim səltənətimə zərrə qədər də çoxalmaz. Ya əgər hamı kafir olsa səltənətimdən zərrə qədər bir şey əskirməz. Allah təbarək və təala istəyirdi ki, istədiyi nədir mənim əzlərim? Açıq və net olaraq söyləyirəm. Allah təbarək və təalanın istədiyi bizlərdən nədir? Bizim ibadətimizmi? O ibadətimizə möhtacmı? Asla və əvvəl özü də deyil. Sadəcə olaraq Allah təala söz vermiş və bütün məxluqatına, yaratdıqlarına, hər bir şeyə Əhl-i Beyt Əl-i Misanamı tanıtmaq istəyir. Tanıtsın və insanlar sevgilə və bu sevgi ilə insanlar Allaha ulaşırlar. Allah təbarək və təala yetişmək, nə cür yetişmək olar? Nətər ona ibadət edəcək? Əmir Əl-Müminin Əl-Əleyhisselamın buyurduğu üzrə, Nəhcül Bələğədə buyurur ki, görmədiyim bir şeyə nə cür ibadət edə bilərsən? Bir şey ki, görmürsən, bir şey ki, dərk edə bilmirsən. Orada var Nəhcül Bələğədə var ki, onu əgər tərif eləməyə qalxsan, onun həddə soxmuş olursan, bir hüduda salmış olursan, hüduda salan da onu saymış olur, saymış olan da nədir, gedir çıxır nələrə. Allah təbarək və təalanı nədir, təsəvvür eləmək də olmaz. Allah təbarək və təalanı heç cürə, sadəcə olaraq onu yazıblar ki, böyük ustadlar deyirlər ki, və Əhl-i Beyt Əl-i Misanam buyurlar ki, ondan gərək o çatışmayan sifətləri, o nöqsan sifətləri ondan gərək, neynəsən, tənzih edirlər. Münəzzəh Subhanahu və Teala əmmə yusuf. Oysa ki, Allahı tərif eləməyə qalxışamaz. Sən nə desən Allah Taala o deyil. Dinə, Allah elə gözəlsən. Gözəl deyəndə onu bir hüduda salırsan. Bir həddə salır. Allah sən alimsən. Allah Taala sənə onu bir həddə salmış olursan. Biraz fəlsəfi deyim. O isə hüdudsuzdur. O isə hüdudsuz və ağıl sayısız hesabsızdır, onu saya gəlməz, nimətləri saya gəlməz, ona qalmışsan, onun özünü istəyirsən tərif eləməyə qalmışsan. Amma bu tərəfdən bizə əmr olmur. Onun mərifəti, onu tanımaq, ona ibadət eləmək. وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونِي Ayədir, Zariyat Suresi. Cinləri və insanları yalnız mənə ibadət eləsinlər deyə xəlq elədi. Bu tərəfdən bizə əmr olunub onun ziyarəti, onun ibadəti. Nə yapacaq, nə yapmaq lazım, nə inəmək lazım? Buyururlar, imamını tanım. Ey yərifun, tanımaq. Əgər bir kəsi tanımasan, onun ibadət edəməzsin. Ona itaat, bir kəsi tanımasan əgər. Nasıl ona ibadət edəcəksən? Quran-ı Kərimdə İmam Sadıq Əleyhisselam təfsirdə bu ayənin təfsirində buyurur ki, ey liya'rifuni, yəni onu tanıyacaqsan. Peki, tanımaq nəsir olur? Yəni imamını tanıyacaqsan. İmamını tanıyanda
mənim əzizlərim, Allah tabarik və taala elə bil ki, o tanımaqlığı öz tanımaqlığı qərar verir. Allah taala qərar verə bilər. Bu barədə sizinlə danışdım. Allah taala qərar verir. Məsələn, gəlin, razılığını qərar verir. Əhl-i Beyt əleyhissalamlar. Bunlar həqiqətdir. İnanın mənim əzizlərim, bunlar bir həqiqətdir və tam bir yalın və gerçək bir həqiqətdir bu həqiqətdir. Mən siz əzizlərə bunu söyləyirəm. Yeri deyil burada bunları ispat eləmək, bunlar barəsində danışmaq, zamanımız da azdır. Sadəcə olaraq deyirəm ki, həqiqət budur və bunları mən Quran-ı Kerim təfsirlər və ayələr və hədislərin vasitəsilə siz əzizlərə deyirəm ki, imamları tanıyacaqsan, Allah Taalanın nurlarını tanıyacaqsan, Əhl-i Beyt əlimizdən, Peyğəmbər Əkəmin Əhl-i Beytini tanıyacaqsan, onları sevəcəksən, onlara itaəti Allah Taala öz itaəti qərar verir. Allah Taala eləyə bilir, bazıların öz gözü qərar verir. Bir onlar mənim gözümdür, görən gözümdür, onlar mənim vuran əlimdir. Mən elmimi onlarda qərar vermişəm. Mən razılığımı onlarda qərar vermişəm. Hədislər var, Əhl-i Beyt əlimizdən ama razılığı. Həzrəti Fatımiyyə Zəhra Salamullahi Aleyhanın razılığında. Əgər Həzrəti Fatımiyyə Zəhra Salamullahi Aleyhə razı olsa, Allah Taala da razı olur. Əgər narazı olsa, Allah Taala da narazı olur. Böyle qərar verir. Razı yətən mərziyyə. Yəni, وَمَا تَشَاءُونَ إِلَّا أَنْ يَشَاءَ اللَّهُ رَبُّ الْعَالَمِينَ Elə bir şey istəyir ki, Allah Taala da onu istəyir. Onlar da ki, ancaq Allah Taalanın istəyi ilə rizayədir. Tam Allah Taalanın məşiyyəti, məşiyyəti ilahi, Allah Taalanın istəyi tam onlarda zuhurə gəlir. Və böyləcə də yadınızda olsa İmam Hüseyin Əl-Quran barəsində də deyirdi ki, Sarı Allah nə anlama gəlir? Bəziləri onu təfsir edir. Təfsir edir ki, Sarı Allah, yəni Allahın intiqamını alacağı bir şəhid. Allahın qanı. Allahın qanı amma var mı? Allahın qanı deməkdir, Sarı Allah. Allahın qanı var mı? Yox, amma Allah qərar verə bilər. Elə bilin ki, siz mənim qanımdır. İmam Hüseyin Əl-Əsələmin qanun tökməyinin günahı o qədər ki, elə bil ki, Allahını öldürür. Yəni, bu qədər. Olmaz belə bir işi görmək. Olmaz. Amma sən elə bil, nə qədər ola bilər. Əgər elə bir şey olsaydı, günahı nə qədər olardı ki, elə bir şey olur. İndi işinizə baxan, indi görəcəksin ki, onun cəzası nədir? İşte, bu anlama. Allah Taala qərar verir. Onun qanını öz qanı kimi. Tamam mı? Və eləcə də mənim əzizlərim bu dediyim məsələlər Allah Taalanın biri Əhl-i Beyt əleyhissalamı. Əhl-i Beyt əleyhissalamı elə ki insanlar onlara itaat etdilər. Onlara onda o itaat və onları tanıdılar. O mərifət gəlir nə olursa mənim əzizlərim olur ibadət olur. Allah Taala onu qəbul edir. Artıq sən abidsən. Ni'məl əbd. İnnəhu əvvəb. Quran-ı Kerim olur. Nə gözəl bəndədir. Onu artıq bəndəli yazır. Bəndəlik məqamı böyük məqamdır. Bir kəsə Allah Taala əbd və mənim bəndən deyə xitab eləməsi böyük məqamdır. Peyğəmbər Əkrəmə sallallahu aleyhi və aleyhi Allah Taala əbd deyə müraciət edir. Əbduhu və rəsulu. Öncə əbdlik böyük məqamdır. Ondan sonra rəsulu. Bizlər əbdi məqamına nail olmamışıq hələ. Nə zaman nail ola bilərik? O zaman ki, Əhl-i Beyt əleyhissalama itaat edək və onda bizim itaətlərimiz, onları tanıyaq, onları sevək, onda bizim bu gördüyümüz bu zahiri itaətlər var ya, namaz, oruc, bunların hamısı itaətdir, zahiri əyilib durmalar. Onlar bu mərifətin birlikdə, mərifətlə birlikdə ibadət olur. Peyğəmbər Əkrəm sallallahu aleyhi və aleyh buyurdu ki, bəli, Quran-ı Kerimdə Allah Taala buyurur ki, de olaraq ki, bu şey ki, mən sizdən istədim, yəni Əhl-i Beytimə məhəbbət, məvəddətə fil qurba, onun, o sizin özünüzə qayıdır, Quran-ı Kerim buyurur. Onun yaxşılığı. Oysa ki, onlar ondan müstəğnidirlər, ğənidirlər. Bizim onları sevməyimizin, onlara heç bir, onların məqamını artırmaq, ya sevməmək Allah qorusun, onların məqamından əskiltməz. Sadəcə olaraq, onların bizlərə xeyri var bu sevmək. İmam Sadiq əleyhissalatu vəssalam buyurur ki, həl-i dinu illəl-hubbi vəl-bu. Din
məhəbbətdən və nifrətdən başqa bir şey deyildir mənim əzlərim. Biz elə bilirik ki, bu əyilib durur, onlar çox böyüdür, namaz çox böyüdür mərifətlə birlikdə, çox böyüdür. Mən onların ərzişini və dəyərini alçatmaq əzmində deyiləm əstəxdurlar. Amma dediyim budur ki, bunlar, onu biləsiniz ki, bundan da başqa bir mətləb var, daha böyük mətləblər var. Bunlar bir qapıdır. Əqaid konusu, əqidələr, ideoloji konular o bir qapıdır. Freudin də bir qapıdır. Əxlaq konularına gedirsin. Odur, əxlağın da məkarımın əxlaq. Yəni, məhəsun əxlaqdan da ötəsində məkarımın əxlaq deyilən bir şey var. Onun buyurur ki, innama bu izdu li utəmmimə, ya bəziləri lə utəmmimə deyirlər də, amma doğrusu li utəmmimə məkarıməl əxlaq. Mən yalnız buna görə məbus oldum ki, Peyğəmbər Əkrəm buyurur, sizə gözəl əxlaqı tanıtmaq üçün. Gözəl əxlaq nədir? Hobb və bol. Təvəlla və təbərra. Ən gözəl əxlaq odur mənim əzlərim. Əhl-i beyti sevəsən və əhl-i beytin düşmənlərinə də buğd edir. Elə bir insan, dünya və axirət, bəli, bu insan mömindir, o insana Allah Taala behişti farz edir. Və cəhənnəmi elə bir insana haram edir. Allah Taala bizi Əhl-i Beyt əleyhissalamdan ayrı salmasın inşallah. Və İmam Həsən əleyhissalamın da şəhadəti günləridir ki, o öz xanımı yazırlar, Cövdənin əli ilə şəhid olur, zəhər içirdilir, o zəhəri ki, Maviyə göndərmişdi. Maviyə onu, mənə həmişə belə bir sual gələrdi mənə. Necə olur ki, Cövdə, məsələn, Maviyənin sözlərinə aldanır? Bu mənə biraz sual idi həmişə. Araşdırırdım. Sonra bir maraqlı bir faktlarla rastlaşdım. Gördüm ki, Cövdə aldanır. Nə cür aldanır? Yəni, belə deyək, dünyanın bərbəzəyi mi, belə o cür demək istəmirəm ki, məsələn, dünyanın bərbəzəyi, elə demək istəmirəm. Dediyim budur ki, o başqa bir şey aldandı. O elə bildi, o imamını tanımırdı əvvələn, bunu deyim. Bir yerdə yaşasa da imamını tanımırdı. Və elə bilirdi ki, Maviyyə çünki elə bir siyasət yürütmüşdü ki, özünü təqvalı kimi göstərmişdi, özünü yəni, böyük bir əqamda müsəlmanların böyüyü, müsəlmanların vəliyi, əmri belə bir şey göstərmiş özünü və oğlunu da elə tanıtdırmışdı. Çox bilmirdi bəzi insanlar onu. Sonralar məlum oldu və bəzilərinə kimətən oldu. O elə gizlətmişdi məsələləri ustalıqla. Cövdə də, yəni əlim bir sənədə əsasən deyirəm, bu məsələni Cövdə elə bilirdi ki, bunlar bir məqamlı insanlardır ki, o məqama ulaşırlar. Allah da Allah elə belə verməz ki. Elə bilir ki, elə tökülüb də, elə hamı da ola bilər belə bir məqam. Çoxlarında yəni ola bilər. Və bilmir ki, bunlar sayılı insanlardır, barmağına sayılası insanlardadır. Adəmdən qatına. Hər şeysi Allah da Allah deyir, La yanal əhdəd valimin. Həzrət İbrahim ki, Allah da Allah deyir ki, bu imamət məqamını və min zürriyyəti, zürriyyələrimdən də verərsən, bu zaman Allah da olur ki, la yanal əhdi zalimi, mənim əhdim zalimlərə yetməz. Cövdə elə bilirdi ki, elə bunlar da bir məqamlıdır. Bunu nərdən deyirəm mənim əzlərim? O zaman ki, deməli, zəhər içirdir və Həzrətin mübarək yerləri və mübarək, o cür ki, o halətləri də deyə bilmirəm Allah da Allah. O həzrətin o doğranan diyərləri, eşdə tökülən o qan laxtaları, həzrətin mübarək üzrünə görə, onlara xatir Allah da Allah bizləri bağışlasın və bizi birləkdə belə Əhl-i Beytənin müsələmdən dünya və ahirət ayrı salmasın. Oradan sonra, həzrətin şəhadətindən sonra, deməli, gəlir Maviyyənin sarayına. Oradakı İndi gələcək, bəs söz vermişdə bunu oğluna alacaq, neyinəcək. Orada bir maraqlı bir şey olur. Mənim əzlərim,
İçeri girəndə deməli axşam vaxtı olur yazıblar. Bu zaman yazıblar ki, axşam vaxtı içeri girəndə birdən görür ki, bəli, axşam içeri girəndə bir də görür ki, deməli, işıqlar yanır. Meydandır, deməli, bunun sarayıdır, maviyənin sarayıdır və işıqlar yanır, şamlar zatlar belə. Cövdə buna deyir ki, Cövdə deyir ki, yanında duran adama söylüyor ki, niyə görə bu iş, niyə görə bu işıqları yandırıblar? Niyə görə? Belə bir söz deyir, bu axşam vaxtı niyə görə siz işıqları yandırmışsınız? Deyirlər ki, ona görə ki, axşamdır, qaranlıqdır, biz də ona görə yandırırıq. Bu zaman deyir ki, Ravi deyir, gördü ki, Cövdə iki əlli vurdu başına və oturdu yerə, başladı hönkür-hönkür ağlamağa və mən nə böyük səhv elədim, ilahi, mən nə böyük səhv elədim, belə bir şeylər deməyə. Bu zaman məsələ nədə olur? Deyirlər ki, niyə belə eləyirsən? Deyir ki, mən heç vaxt bizim evdə gecələr yanmadı, işıqlar yanmırdı. Həzrəti İmam Həsən əleyhissalamın nuru ilə işıqlanmışdı. Üzr istəyirəm. Gəlir. Bəli, hər bir deyir ki, mənim onun nuru ilə hər biri işıqlanmışdı və ona görə də bizi ehtiyacımız yox idi şam yandırmağa. Nə cür olur sizin burada Muaviyə ola ola, oğlu ola, o belə təriflər eləmişdi, belənçiydi. Onlar, bəs onların nuru da belə bir söhbətdə bulunur. Orada başa düşür ki, bunlar hamısı yalanıyım. Yəni, düşmən də başa düşürdü ki, onların nuru var və onların nuru bunu görürdü. İnanın, mən özüm görmüşəm ki, bunu Ayşədən var bu hədis ki, and içir ki, Allaha yemin olsun, Allaha and içirəm. Mən Həzrəti Fatimə-i Zəhra salamullahi aleyhə olanda bizim asla işıq yandırmağa, yəni şam yandırmağa ehtiyacımız yox idi. Onun nuru elə idi ki, hər yeri kapsayırdı və bizim ehtiyacımız olmurdu o olanda. Baxın, dost düşmən hamısı bunu izan edirlər. İmam Həsən əleyhissalamın, Allaha and verir İmam Həsən əleyhissalama ki, inşallah bizləri bağışlanmışlardan qərar versin. O həzrətin mahtəmində ağlayanlardan qərar versin. Və İmam Rıza əleyhissalam Xorasanda Allah Taala o həzrətin də ziyarətini hamımıza nəsib eləsin inşallah. Ondan da bir hədis deyirəm sizlərə və bununla söhbətimi bitirirəm. Buyurur ki, oradan keçəndə şiələrə söhbəti olur. Hədis və o hədis silsilətü zəhəb deyə məşhurdur. Həzrət buyurur ki, kəlimətü la ilahə illallah hisni. Mən qalə dəxilə hisni və mən qalə əminə min əzabi. Mənim qalamdır, möhkəm qalamdır Allah ilahə illallah kəlməsi. Və bu sözü deyən, buna qail olan insanlar mənim əzabımdan amandadılar. Sonra hərəkət elədikdən sonra Həzrət Mübarək başını kəzavədən çıxardaraq ardınca buyurur ki, və bişurutiha və ənə min şurutiha. Amma onun şərtləri və mən də onun şərtlərindən sizi Allah Taala'ya əmanət edirəm. Və sallallahu alə seyyidina Muhammedin və alihi seyyidina. السلام عليكم يا أهل بيت النبوة وموذى الرسالة ومختلف الملائكة ومهبة الوحي.